Azərbaycan Dağlıq Qarabağda və işğal edilmiş digər ərazilərdə artıq antiterror əməliyyatlarına başlayıb. İqtidarın bu adımı necə dəyərləndirirsiniz və Azərbaycan müxalifəti hazırki dönəmdə nə edir? Əvvələn mən Dağlıq Qarabağı işğaldan azad edilmək istiqamətində başladığım bu hərbi əməliyyat münasibəti ilə Azərbaycan xalqını təbrik edirəm. Xalqımıza, ordumuza böyük uğurlar arzu edirəm. Biz ədalətli müharibəyə başlamışıq. Haqlı tərəfik. Qur'an-ı Kerim'de Allah buyurur, haq mənəm, haq məndəndir, yəni Allah bizimlədir. Qur'an-ı Kerim'de Allah deyir, bütün qələbələr məndəndir. Bu baxımdan biz bu müharibədə qələbə çalacaq. Mən Azərbaycan müxalifətini və Azərbaycan xalqını Ali Başkomandan İlham Əliyevin ətrafında sıx birləşməyə çağırıram. Bu Dağlıq Qarabağın azad edilməsi məsələsində. Bugün biz bilirik ki, hökumətə müxtəlif təzyiqlər var, müharibənin dayandırması, danışıqlar aparması. Azərbaycan hökuməti heç bir danışığa getməməlidir. O, bizə atəşkəsi dayandıran dövlətlər Ermənistana müraciət edib, erməni qoşunan Azərbaycan çıxmasını tələb eləmədilər. Beynəlxalq hüquq bizim tərəfimiz nədir? Heç kəs bizi, öz ərazimizi işğaldan azad etməkdə bu və başqa şəkildə qınaya bilməz, bizə təzyiq edə bilməz, bizə yol göstərə bilməz. Bu münaqişənin dayanmasının yeganə yolu var. Ermənilər bir nəfər kimi Xankəndi də daxil olan bütün ərazilərimizdən çıxmalıdırlar və Azərbaycana 30 ildə işğal nəticəsində vurulan ziyanı kompensasiyasını ödəməlidirlər. Başqa bunun yolu yoxdur. Rusiya Xarici İşlər Naziri Lavrov Azərbaycan və Ermənistanı danışıqlar bərpa etməyə çağırıb, eyni zamanda İran Xarici İşlər Naziri də bu bəyanatı bildirdi. Azərbaycan xarici ölkələrə, xarici təşkilatlara, beynəlxalq təşkilatlara mövqeyini necə bildirməlidir? Əvvələ onu deyim ki, İran da, Rusiya da bu uzun illərdir ki, erməni pərəst bir mövqədə olduqlarını bu münaqişədə Ermənistanın yanında olduqlarını dəfələrlə nümayiş elətdiriblər. Ona görə də indi Ermənistanın uduzduğu bir vaxt, Qarabağın ermənilərin əlindən çıxdığı bir vaxtda bu iki ölkənin narahatçılığı başa düşüləndir. Onlar bu münaqişənin qalmasında, Ermənistanın Azərbaycan üzrə üstünlük təşkil etməsində, Azərbaycan bir dövlət kimi zəifləməsində maraqlıdırlar, maraqlı tərəfdirlər. Ona görə də müharibədə bircə-bacə biz irəliyən kimi onlar narahat olur, bu da təbiidir. Nə İranın, nə də Rusiyanın bu müharibədə bizi qınamaq, bizi Ermənistanla bir cərgəyə qoymaq, hər iki dövlətə eyni qaydada müraciət etmək ixtiyarları yoxdur. Onlar Ermənistana müraciət eləməlidirlər. Ermənistan dövlətinə işğalcı qüvvələri Azərbaycan ərazisindən çıxarılmasını tələb eləməlidirlər. Eləcə də Azərbaycan ərazisində olan o başqa ölkələrdən gətirən terrorist qruplardır və lap mülki şəxslər, onlar Azərbaycandan çıxarılmalıdır. Hansı erməni ki, Azərbaycan vətəndaşlığını qəbul eləmək istəyir, Azərbaycanda qalmalıdır. Azərbaycan tərəfi Dağlıq Qarabağa heç bir status verməməlidir. Beynəlxalq hüquqa görə işğalçı tərəf işğalın nəticələrindən bəhrələnə bilməz və eləcə də Azərbaycan konstitusiyasından görə, Azərbaycan unitar dövlət olduğuna görə Azərbaycan ərazində hər hansı bir muxtar status ola bilməz. Çünki Azərbaycanda elə ermənilərdən də qat-qat çox başqa etnik qruplar var. Əgər biz onlara status vermirsə, nəyə görə ermənilərə status vermək? Bu baxımdan artıq erməni məsələsi bir dəfəlik həll olmalıdır və Azərbaycan öz ərazisində suverenliyin bərpa eləməlidir. Hüquq bizim tərəfimizdədir. Dünya mütərəqqi qüvvələri bizim tərəfimizdədir. Təbii ki, bugün Yunanıstandır, Fransadır, İrandır, Rusiyadır. Bunların Ermənistan tərəfindən çıxış eləməli, heç də Ermənistana məhəbbətlərlə doğmur, heç də ədalətli bir mövqədə olduqlarını. Bunlar hamısı erməni pərəst qüvvələrdir bu bölgədə. Türkiyənin zəifləməsində, Azərbaycanın zəifləməsində maraqlı olan qüvvələrdir. Bizim maraqlarımız tələb edir ki, Dağlıq Qarabağ problemi bir dəfəli həll olsun. İnşallah ordumuzun qısa müddətdə əldə etdiyi nailiyyətlər göstərir ki, 1-2 həftəyə kimi biz Dağlıq Qarabağı tam Ermənistan işğalından azad edə biləcək. Bu müharibə uzun çəkməyəcək. Çünki çox tezliklə biz azad edəcək ərazimizi. Eyni zamanda Türkiyə, Ukrayna, Pakistan, İsrail və digər dövlətlərdən, Hollandiyadan Azərbaycana dəstək bəyanatları verilir. Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti bu dövlətlərlə necə işləməlidir indiki zamanda? Əvvəl onu deyim ki, birincisi bizə dəstək verən, bizim haqq işimizi müdafiə edən bütün xalqlara və dövlətlərə təşəkkür edirik. Əslində, baxsan, onlar beynəlxalq hüququn prinsiplərindən çıxış edirlər. İşğal haqqının ümumi qətnamə şərtlərinə görə
bütün dünya dövlətləri işğala məruz qalan dövlətin yanında olmalıdırlar, işğalçı dövlətə qarşı çıxış eləməlidirlər. Əksinə Pakistan, Yunanistan, Fransa, İran və Rusiya beynəlxalq hüququ göbu sürətə pozurlar. İşğal haqqında qətnamənin tərəflərinə zidd olaraq işğalçı tərəfi müdafiə edirlər, işğala məruz qalan Azərbaycana təzyiq eləmək istəyirlər. Bizim yanımızda olan xalqlarla biz gələcəkdə də kimin bizim dostumuzun, kimimizin düşmənimiz olsun, bu elə bir münaqişə bildirəcək. Gələcəkdə Azərbaycan iqtisadi əlaqələr quracaq, strateji müttəfiq eləyərkən mütləq bu müharibədə kimin hansı mövqedə durduğunu nəzərə alacaq və almalıdır. Yunanistanın Ermənistanı müdafiə eləməsi, Fransanın Ermənistana müdafiə eləməsi, Rusiyanın Ermənistanı müdafiə eləməsi, İranın Ermənistanı müdafiə eləməsi bu ənənəvi türk düşmənçiliyinin bir əlamətidir. Bu da heç bir beynəlxalq hüquqa dayalı, heç bir dövlətlər arasındakı tarixi əlaqələrə, müasir əlaqələrə uyğun bir mövqe deyil. Bizə düşmən olduqlarına görə Ermənistanı müdafiə edirlər, Ermənistana dost olduqlarına görə yox. Amma Ermənistan xalqı da başa düşür ki, Türklərlə dost olmadan bu bölgədə Ermənistan xalqı kimi mövcud ola bilməzlər. Baxın, bu yaxınlarda Ermənistan kəşfiyyat orqanının rəhbəri deyir ki, Türkün it olmaq yaxşıdır, nəinki Rusun adamı. Yəni, ermənilərin içində artıq aydın şəkildə başa düşürlər ki, Azərbaycanla, Türkiyəyə dost olmadan, qardaş olmadan bu bölgədə yaşaya bilməzlər. Ona görə də gec-tez ermənilər də bunu dərk edəcək. O Rusiyanın 5-ci kolonu təkcə Azərbaycanda deyil. Ermənistanda da əksinə baxsan Dağlıq Qarabağ konfliktini yaradan və bu konflikti kürəkləyən qüvvələrin hamısı Rusiyanın 5-ci kolonu Paşinyandan tutmuş Sarkisyana qədər, Sarkisyandan tutmuş Kaçarina qədər bunlar hamısı Rusiyanın agentura şəbəkəsində cəlb edilmiş adamlardır. Bunlar müxtəlif adlar altında hakimiyyətə gəlsələr də, müxtəlif güya klanları təmsil etsələr də, amma hamısı Rusiyanın maraqlarına xidmət edirlər. Bu maraq da ondan ibarətdir ki, bölgədə bir münaqişə qalsın, bu münaqişə uzun müddət davam eləsin, Türkiyənin tutaq ki, Çinə qədər Turan birliyinin yaratmasına mane olsunlar, Avropanın, Amerikanın transnasional nahiyyələrinə mane olsunlar, dünyanın bilirsiniz də gələcək əsas iqtisadi mərkəzi artıq Asiyadır. Asiyanın imkanlarından Avropanın, Amerikanın istifadəsində imkan verməməsindən, yəni bu çox ciddi həm qlobal əhəmiyyətli, həm regional əhəmiyyətli, həm də milli əhəmiyyətli bir məsələdir. Ona görə də Avropanın inkişaf etmiş dövlətləri, İngiltərə, Almaniya, Amerika bizim yanımızda olmalıdır. Əks halda onların strateji maraqları burada zərbə altına düşür. Əks halda onların maraqları Rusiyanın təsir altına düşür. Digər qardaş dövlətlər də təbii ki, İslam ölkələri Quran-ı Kərimə görə bizim yanımızda olmalıdır. Quran birbaşa göstəriş verir ki, bir müsəlman dövləti kafirlərin hücuma məruz qalarsa, bütün müsəlmanlara dəstək verməlidir. İndi kim ki Quranı əməl eləmir, kim ki Quranı barmaq arası baxır, onlar əlbəttə ermənin yanında duracaqlar. Amma Quran əhli olan bütün İslam camiəsi dünyada Azərbaycanın yanında olmalıdır. Həm fizik, həm maddi cəhətdən, həm mənəvi cəhətdən, həm də insan resursları ilə bizim yanımızda olub öz cihad borclarını yerinə yetirməlidirlər. Sərdar bəy, rəsmi Bakı erməni mülkülərinə və ümumiyyətlə erməni hərbçilərinə belə bir təklif etdi ki, silahlarınızı qoyun, təslim olun, ölməyin. Lakin düşmən tərəfi Cenevrə komissiyasından tutmuş bütün demək olar ki, beynəlxalq qanunları pozur və mülki əhalini hədəf alır daha çox. Azərbaycan tərəfi insan haqları cəhətdən nə etməlidir? Bu, Azərbaycanın bu davranışı alqışlanmalı bir davranışdır. Bu davranışda göstərdi ki, biz erməni xalqına qarşı müharibə aparmıq. Biz ərazilərimizi işğal eləmə niyyəti götürürük. Hətta əlində silah olan adamları Azərbaycan qırmaq istəmir. Onlar bizim mülki şəxsləri öldürürlər Azərbaycan ərazisində. Biz də bizim ərazimizdə əli silahlı erməni qüvvələrini belə öldürmək, məhv eləmək fikrimiz yoxdur. Bu, Azərbaycan tərəfinin həm müharibə haqqında beynəlxalq konvensiyaya hörmət etdiyini göstərir, həm humanizmini göstərir, həm də Azərbaycanın bu başlatdığı müharibədə məqsədinin nədən ibarət olduğunu göstərir. Təbii ki, erməni tərəfi nə beynəlxalq hüquq tanıyır, nə xristiyan dininin dəyərlərini hörmət edir, nə qonşuluq tutaq ki, münasibətlərin. Ruslar onları məcbur eləyir. Onlar istəsələr də onsuz da bu müharibədə başqa cürə mövqe tuta bilməzlər. Çünki ermənilər rusların əlində bir alətdir. İndiki halda da Rusun maraqları tələb edir ki, bu bölgədə münaqişə olsun, ona görə də ermənilər bu münaqişədə iştirak edirlər. Siz dediyiniz məsələ Ağdərə qarnizonun mühasirə alınması ilə bağlıdır. Siz bilirsiniz ki, Dağlıq Qarabağın erməni qüvvələrinin əsas güc mərkəzi həmin Ağdərə qarnizonundadır. Həmin qarnizonu neytralaşdıracaq təqdirdə demək olar ki, Dağlıq Qarabağda erməni güc olmayacaqdır. Və çox yaxşı ki, bizim qüvvələrimiz oranı mühasirəyə alıbdır.
Çox güman ki, onlar da ermənilər çox qorxaqdır, silahı yerə qoyacaq, təslim olacaqlar. Azərbaycan da hərbi əsirlər haqqında beynəlxalq konvensiyanın şərtlərinə uyğun onlarla davranacaqdır. Tam buna hamı arxayın ola bilər. Azərbaycan ordusuna ümumiyyətlə deyəcək sözünüz varmı? Ümumiyyətlə, Azərbaycan xalqı da... Xalqımıza demək istəyirəm ki, bu müharibədəkilərimiz var, şəhidlərimiz var, Allah şəhidlərə rəhmət eləsin, yararlarımız var, Allah onlara şəfa versin. Amma bir şey bilmək lazımdır. Hər il Azərbaycanda avtoqəzədə 3500 adam ölür. Biz bu müharibədə 1000 nəfər 2 verir, bütün Qarabağ azad eləyəcəksə, bu bir ildə bizim avtoqəzədən verdiyimiz 2-nin 3-də 1-i olacaqdır. Ona görə də düzdür, bu itkilər var, bu itkilər hamımızın ikimizdir. Mən ailəsində iki şəhid bir adam kimi deyirəm ki, şəhid vermədən, itki vermədən Qarabağı azad etmək mümkün deyil. Biz çalışmalıyıq ki, itkilərimiz az olsun, biz çalışmalıyıq ki, şəhidlərimiz az olsun. Amma əgər biz vətənimizi azad eləmək istəyirsə, biz xroniki müharibədən xilas olmaq istəyirsə, gündə 3 nəfər, 5 nəfərimiz ölməyini istəmirsə, bir dəfə bu müharibədə nə ki verəcəksə verməliyik və Qarabağ problemini bir dəfəli həll etməliyik. İlham Əliyevə burada müraciət eləmək istəyirəm. Beynəlxalq ictimaiyyət müəyyən təzyiqlər eləyəcək, müəyyən danışıqlara çağıracaqlar, müharibəni dayandırmaq. Bu bir fürsətdir. Qarabağ müharibəsini bir dəfəli həll eləmək üçün bu müharibəni dayandırmaq olmaz. Xankəndi düşənə qədər, Xankəndidə Azərbaycan bayrağı dalğanına qədər biz bütün ərazilərimizi işğaldan azad eləməliyik. Bunun üçün Azərbaycan xalqının, Azərbaycan müxalifətinin prezidentə çox böyük bir dəstəyi var. Bizim dostlarımızın çox ciddi bir dəstəyi var. Artıq bizim qarşımızda heç bir nəhəng güc dayanmır. Uzun illər erməni-rus ittifaqı bizi bu bölgədə bir təslim olan, məğlub olan tərəf kimi təqdim edir. Artıq bizim arxamızda çox nəhəng dostlarımız, qardaşlarımız var ki, onlar da bu qarşımızdakı gücü neytrallaşdırmağa kifayət edir. Bu müharibə dayanarsa, yenidən danışıqlar prosesi başlayarsa, bu Azərbaycan üçün daha böyük strateji məqlubiyyət olacaq, daha böyük itki olacaq. Ona görə necə ki, bu əməliyyat başlanıb, biraz da bunu intensivləşdirmək lazımdır. Ən müxtəlif cəbhələrdən hücum edib Dağlıq Qarabağı ermənilərdən biz azad eləməliyik. Bu işdə hamı dövlət başçısının, Ali Baş Komandanın yanında olmalı, Azərbaycan xalqı özünün bütün resursları ilə Dağlıq Qarabağın azadlığımızda iştirak eləməlidir. Belə bir məşhur söz var, müharibəni ordular başlayır, xalqlar durur. İnanıram ki, bu qələbə Azərbaycan xalqının qələbəsi olacaq.